ABŞ-ın təlim keçdiyi 60 Suriyalı üsyançıdan 5-i Əl-Nusra cəhbəsinin əlinə keçib, bir üsyançı isə öldürülüb. Bu barədə ABŞ Müdafiə Nazirliyinin rəsmisi məlumat verib. Hadisənin ötən həftənin cümə günü baş verdiyi deyilir, lakin ABŞ rəsmiləri dəqiq vaxtda açıqlamaqdan imtina ediblər. Qeyd edək ki, hazırda ABŞ hökuməti Əl-Qaidənin Suriya qolu olan Əl-Nusra cəhbəsinin hücumlarına məruz qaldığı üçün Suriyalı üsyançıların daha təhlükəsiz mövqelərə yerləşdirilməsi istiqamətində planlar üzərində işləyir. Jalə Bayramlı, Səs TV.